Miqrasiya Məktəbi 4 layihəsi 2018-ci ilin noyabrından Dövlət Miqrasiya Xidmətinin təşəbbüsü ilə həyata keçirilir. İştirakçılar 6 ay ərzində miqrasiya sahəsində peşəkar biliklərə yiyələnmək, müasir miqrasiya trendləri barədə məlumat almaq, həmçinin xidmətin müvafiq struktur bölmələrində təcrübə keçmə imkanı əldə edirlər. Layihə 4-cü ildir davam edir və növbəti ildə də bunun keçirilməsi nəzərdə tutulur və çox sevindiricidir ki, hər il layihədə iştirak üçün müraciət edən gənclərin sayı və təbii ki, seçimlər nəticəsində müəyyən edilmiş heyətin keyfiyyəti artır. Bu dəfəki layihəni fərqləndirən mühüm cəhət isə əsas tərəfdaşın Beynəlxalq Miqrasiya Təşkilatının Azərbaycan nümayəndəliyinin iştirakıdır. BMT-nin Miqrasiya Mərkəzi Şəbəkəsinin Miqrasiya Məktəbini ən yaxşı təşəbbüs kimi qiymətləndirməsi layihənin beynəlxalq səviyyədə diqqət cəlb etdiyini göstərir. Bu isə öz növbəsində məktəbin məzmun keyfiyyətinin və ona olan marağın artması ilə nəticələnib. Bu məktəbdə iştirak etdiyimə görə çox şadam. Gənclərin miqrasiya sahəsində maariflənməsinə, praktiki və nəzəri bilikləri əldə etməsinə böyük töhfə vermiş bir layihədir və arzu edirəm ki, gələcəkdə də belə layihələr davam edər. 6 ay ərzində biz Dövlət Miqrasiya Xidmətinin tərkibində fəaliyyət göstərən müstəqil idarələrin xüsusi təlimçiləri ilə təlimlər təşkil olundu. Biz həm də respublikamızda fəaliyyət göstərən beynəlxalq təşkilatların nümayəndəliklərinin təlimlərində iştirak etdik. Sonda Miqrasiya Məktəbi 4 layihəsinin iştirakçılarına sertifikat və hədiyyələr təqdim olundu. Rüstəm Mikayılzadə, Cavid Əliyev, Səkinə Hacıyeva, ATV Xəbər.